Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vel aqibatu lit takva vel yaqin. Ve salatu ve selamu ala eşrefil enbiya vel mursalin. Habibina, habibi ilahil alemin. Seyyidina ve nebiyyina ve mevlana Ebul Qasim el-Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve ala ahli beytihi tayyibin tahirin el-masumin ve lanetullahi ala a'daihim ecma'in min el-an ila qiyavmi yevmiddin. Rabbi şirah li sadri ve yassir li emri ve ahlul ugdeten min lisani yafqahu qavli. Allah bizleri İmam Hüseyin aleyhisselamın həqiqi vəfadar əzadarlarından, davamçılarından qərar versin inşallah. Bir insan, bir bəndə əgər haqqı tanıyarsa, onu, o insanı haqqdan ayırmaq olmaz. Çünki haqqın şirinliyi, gözəlliyi, xilqətin əsası olduğu üçün bir nəfər haqqı olduğu kimi tanısa, əgər tanımağı bacarsa, o zaman onu haqqdan ayırmaq olmaz və bütün işlərini haqq üzrə görər. Elə həyatın da əsas qayəsi, mənası bundan ibarətdir ki, insan həqiqət üzrə yaradılıb və həqiqət üzrə də yaşayışını davam edib həyatını başa vurmağa bacarsın. Haqqın vücudunun dərinliyində olan, fitrətdə gizlənən həqiqətlərinin üstünü örtməsin. Haqqı tanısın, haqqı tanıyarsa əgər, həmin insan haqqdan ayrılmaz. Heç bir zaman onu haqqdan ayırmaq olmaz. İstənilən vəziyyətə düşsə belə, həmin şəxs, həmin bəndə haqqdan ayrı düşməz. Ona görə də çox zaman insanlar səbəblə nəticəni bəzi hallarda qarışdırdıqlarına görə əsas mehvərdən uzaq düşürlər. Ona görə deyilib ki, haqqın özünü tanıyan onun əhlini də tanıyar. Haqqın özünü tanıyın ki, əhlini tanıyasınız. Əgər insan haqqın özünü tanısa, ona haqq olaraq əməl eləyəni də haqqın əhli kimi tanıyar. Və həmin vəziyyətdə çaşqınlığa düşməz. Heç bir zaman vəziyyəti çaşbaş dəyərləndirməz. Hər zaman vəziyyəti düzgün qiymətləndirər. Nə vaxt bu baş verir? O vaxt baş verir ki, insan haqqı düz tanıyır və haqqın təmsilçilərini ondan sonra başa düşür. Haqqın əhlini də tanıya bilir. Biz əvvəl bir balaca işarə elədik, danışdıq insanın özünü tanımağından. İnsanın daxili aləmi çox qəribəliklərlə zəngindir. Bu daxili aləmdə çox qəribəliklər var. Bir müharibə meydanıdır sanki. Bu müharibə meydanından həqiqətlə qalib çıxa bilənlər nicat tapanlardılar. Gözəl bir təhlil var, deyim var. Deyirlər, bir gün Aşura gününü insanın necə yaşaması ondan əvvəl il boyu yaşayışına bağlıdır. İnsan hər bir günündə, hər bir anında imtihan halında olduğunu bilir, başa düşür və bunların da nəticəsində xüsusi günlərdə o yaşayışını zahir eləyir, göstərməyi bacarır. Əgər haqq üzrə yaşayıbsa, yaşayışını xüsusi günlərdə də bu tərəfdən göstərir. Yox, əgər nəfsi istəklərlə yaşayıbsa, istədiyi kimi yaşayıbsa, təbii ki, tövbəsiz bu günlərə daxil olanda vəziyyət ürək açan olmur. Çünki o, öz təsirini nəfsi istəklər, şeytanın təlqinləri, ətrafdan olan hücumlar öz təsirini mütləq qoyur və o təsir get-gedə inkişaf etdikcə insanı haqqdan ayrı salır. Bunu bir cümlədə ifadə eləyəndə deyirik ki, bir bəndə əgər haqqı tanıyarsa,
onu haqdan ayırmaq olmaz və eyni zamanda sərkərdan qalmaz, giriftar olmaz, haqq əhlində düzgün tanıyar, çünki haqqı düzgün tanıyıb. Əgər xatırlayırsınızsa, biz ilk əvvəl söhbətlərin əvvəlində qeyd elədik ki, necə oldu ki, Peyğəmbər, Əziz İslam Peyğəmbərindən, Peyğəmbər Salavatullahdan sonra 50 il bir vaxt keçmişdi və bu müddət ərzində insanların, müsəlmanların yaşayışı gəldi, o nöqtədə cəm oldu ki, Kərbəla müsibətini törətdilər. Düzdür, bəziləri sual verə bilər ki, Peyğəmbərin ölümündən dərhal sonra qızı Fatımə-i Zəhra salamullah əleyhanı şəhid elədilər. Onun haqlarını tapdaladılar. Elə o cəmiyyət idi. Bunlar hamısı qayıdır insanın daxili aləminə. Cəmiyyəti formalaşdıran fərdlərdir. Bu fərdlər nə qədər çox özlərin islah eləsələr, bir o qədər cəmiyyətin islahına tövbə verə bilərlər. Təbii ki, bir cəmiyyətdə haqpərəstlər, düzgün yaşayanlar, daxili aləmini paklayanlar, nəfsin əsarətindən çıxanlar, həqiqi azad və hür yaşayan insanların sayının çoxalması o cəmiyyətin ümumi abuhavasının ilahiləşməsinə səbəb olur. Biz qeyd elədik ki, nə baş vermişdi ki, İslam ümməti Peyğəmbərdən dərhal sonra Əhl-i Beytə qarşı hücuma keçdilər. Və xanım Fatımə-i Zəhra salamullah əleyhanın şəhadəti ilə başlayan şəhadət silsiləsi ta 12-ci imama qədər gəlib çatdı ki, Allahın hüccətlərini bir-bir bu ümmət şəhid elədi. Onların ədalətsizliyinə dözümsüzlükləri var idi. Dünya pərəstlikləri çox idi. Həvayi həvəslə çox yaşamaq istəyirdilər. Dünyaya çox bağlıydılar və s. və ilaxir bu səbəbləri saydıq. Hadisədə, xüsusən Kərbəla hadisəsindən ki, danışırıq məhərrəm günləridir, xüsusi zümrənin rolundan da danışdıq ki, cəmiyyətdə sayılıb seçilən ziyalılar, nüfuzlu insanlar, qəbilə başçıları həmin dövrdə, söz sahibləri, o insanlar ki, onlar kütləyə istiqamət vermək gücündə idilər. Onların sözünü eşidənlər var idi. Bunlar xüsusi zümrə idi. Xüsusi zümrənin də vəziyyətindən danışdıq. Onların bəzi hallarda gecikməyindən, bəzi hallarda fikirlərin təhrif eləyib çatdırmaqdan, bəzi halda həqiqəti gizlətməklərindən, bəzi hallarda xəyanətlərindən müəyyən misallar çəkdik. Və eyni zamanda qeyd elədik ki, ümumi kütlənin avamlığı və qorxaqlığı səbəb oldu. Səbəblərdən də biri bu idi. Adətən ümumi kütlə avam olur ki, dünyanın mənzərəsi müxtəlif yerlərdə gedən mübarizələrin fonunda belədir. Ən böyük neymət də İmam Zaman ağanın bəşəriyyətə ən böyük neymətlərindən biri də odur ki, ümumi insanların ağıl və təfəkkürünün, iman və inancının artması və möhkəmlənməsi bir dövründə onun zühuru həyata keçir. Yəni, ümumi kütlə artıq anlayışı olmur. Fərdlər özləri öz vəziyyətlərini müəyyənləşdirmək gücündə olurlar. Biz qeyd elədik həmin dövrdə ümumi müsəlmanların yaşayış tərzinin necə olmağından, qorxaqlıqlarından, din qeyrətinin zəifləməsindən, fəsadın artmasından və xüsusən də avamlığından və cəhalətlərindən ki, bunlar ayrı-ayrılıqda hər biri istənilən bir kütlə üçün, istənilən bir cəmiyyət üçün ağrılı-acılı məsələlərdir. İstər avamlıq olsun, istər cəhalət olsun, istər qorxaqlıq olsun, istər dünya pərəstlik olsun. Bunlar olan cəmiyyətlər özlərində olmurlar adətən. Hər zaman gözləri onda bunda olur. Hər zaman özlərini kiçik hesab edirlər. Və ətraflarında, qonşuluğunda olan böyük xalqlardan hər zaman sanki göstəriş və yaxud kömək gözləyirlər. Müdrik xalqlar o xalqlardır ki, avamlığa, cəhalətə, müəyyən mənada qorxaqlığa qalib gəlməyi bacarırlar. Kərbəla hadisəsinin baş verməsində də bu amilləri müəyyən mənada bunlara toxunduq. Sonra qeyd elədik ki, batili haqq adı ilə insanları təbliğ edirdilər. Adətən
heç bir zaman belə olmur ki, batil gəlib öz batilliyini göstərir, öz zülmünü ifadə edir və insanları haqdan açıq-aşkar çəkindirdiyini bəyan edir. Hər bir zaman batil haq cildinə girir, haqqın miniyinə minir və həmin o haqqın miniyində öz istəklərinə müvəqqəti də olsa müəyyən mənada çatmağı bacarır. Qeyd elədik, o vaxtın idarəçiləri, o vaxtın məmurları, onların üslubu bundan ibarət idi ki, insanlara həqiqətlərlə insanlar arasında fasilə yaratsınlar və insanlar həqiqətləri görməkdə çətinlik çəksin. Təbii ki, əvvəl qeyd elədiyimiz ki, haqqı tanımaq məsələsi ilə bu məsələ müəyyən mənada ziddiyyət təşkil edir. O baxımdan ki, əgər bir insan haqqı tanıyarsa, ona nə qədər batili haqq adı ilə bir şeyi təqdim eləyərlər, onu həqiqətdə batil olar, amma haqq adı ilə təqdim eləsələr, haqqı tanıdığına görə, həqiqəti bildiyinə görə onu qəbul eləməz. Çünki həqiqətin özünü tanıyır, onun mehvərini bilir. Hansısa bir formada haqqı təbliğ eləyənlər ki var, onlar haqqı çatdırmaq iddiası ilə öz şəxsi fikirlərini və yaxud da kiminsə fikirlərini təlqin elədikləri vaxtı cəmiyyət əgər haqqpərvər olsa və haqqın özünü tanıya bilsə, onların fikirlərini qəbul eləməz. Yenə də bütün məsələlərin, bütün problemlərin kökü təbii ki, insanın özünə qayıdır. Əgər bir insan məsələləri ayırt etməkdə çətinlik çəkirsə, gərək öz daxilinə nəzər salsın, öz imanını təzələsin, təqvasına riayət, nə qədər riayət eləyir, ona nəzər salsın. Çünki bunlar hamısı düsturdur. Həzrət Əli Aleyhisselam buyurur, bildiklərinizə əməl eləyin, bilmədiklərinizi söylədərlər. Kifayət eləyir ki, insan bildiklərinə mərhələ-mərhələ əməl eləsin. Bilmədiklərimiz bizə müəyyən mənada hansısa bir formada qarşımıza çıxan çətinliklər və yaxud da bir sual çıxanda ki, o sualın cavabını tapmaqda bizə kömək eləyər. Bildiklərimizə əməl eləməyimiz. O baxımdan Kərbəla hadisəsi dövründə insanlar özləri daxili aləmlərini o qədər xarab eləmişdilər. Onlara batıl söz deyirdilər, haqq adından onlar onu rahatlıqla qəbul edirdilər. Bir sözlə cəmiyyətin dünyəviləşməsi, fəsadın artması, xəyanətin çoxalması və s. səbəblər Kərbəla hadisəsinin baş verməsi səbəbi idi, baş verməsi ilə nəticələndi. İndi bir neçə gündür biz bütün bu dövrü şəraiti təhlil eləyirik bacardığımız qədər ki, vəziyyət bu cür nə idi? Xüsusi cümlənin əksəriyyəti xəyanət elədilər. Zalimin sözündə idilər, insanlar dünyavi pərəst olmuşdular, fəsad artmışdı, insanlar dindən uzaqlaşırdılar, dinin zahiri qalmışdı, həqiqəti aradan gedirdi və s. və ilaxır. Təbii ki, bunlar hamısı əks təbliğatın nəticəsində idi. Bütün bu dövrü şəraitin müqabilində indi bir çox maraqlı və əzəmətli bir sual çıxır meydana. Bütün bu dövrü şəraitin müqabilində İmam Hüseyn əleyhissalam bəs necə oldu ki, müvəffəq oldu. Bugün biz onun haqq olduğunu başa düşürük. Nəinki bugün illər ötdüyücə İmam Hüseyn əleyhissalam hər il, hər an zirvəyə doğru hərəkət eləyir. Əksinə, əksəriyyətin təşkil elədiyi həmin dövrdəki Yezid tərəfdarları, susqun insanlar, İmam Hüseyn əleyhissalama dəstək verməyənlər və s. və ilaxır. Müəyyən istisnalarla o 72 nəfərdən başqa olan həmin o kütlə o qədər təbliğat, o qədər işlərin müqabilində hər ötən gün daha da bataqlığa doğru gedməkdədirlər. Necə oldu ki, İmam Hüseyn əleyhissalam müvəffəq oldu? Onun müvəffəqiyyətinin əsas səbəbi nə idi? Biz əvvəl söhbətlərdə yadınızda da qeyd elədik ki, həm Kərbəla hadisəsindən İmam Hüseyn əleyhissalam və onun əshabı Əhl-i Beytin timsalında öyrənəcəyimiz dərslər var və eyni zamanda qarşı tərəfin hərəkətləri və aqibətlərinin necə olması timsalında götürəcəyimiz ibrətlər var.
Ki bu neçə gündə həm o insanların vəziyyəti, düşdükləri durum və son aqibətləri ilə tanış olduqca təbii ki o ibrətləri Allahın izni ilə özümüz üçün götürürük. Və eyni zamanda paralel olaraq İmam Hüseyn əleyhissalamdan dərs almalıyıq ki, o necə müvəffəq oldu. Dövrün bütün vasitələri onun əleyhinə idi. Bütün vasitələri. Hər bir şey. Ailələrin daxilində o əvvəlki mərhələdə ki, Müslüm İbn Əqil gəlmişdi Kufəyə, Müslümün ətrafında beyət eləyən insanlar var idi. Ailə daxillərində çaxnaşmalar salmışdılar. Qadın gedib həyat yoldaşını meydandan evə gətirirdi. Məsələn, məşhur söz var, deyirdi, sən qənimət üçün döyüşməyə getmirsən, bu qəniməti artıq bizə verdilər, gedək qılıncı təslim eləyək, lazım olan qəniməti əldə eləyək. Buradan məlum olur ki, insanlar mənfəətpərəstliyə görə gəlmişdilər. Amma İmam Hüseyn əleyhissalamla mənfəətpərəstliyə arasında böyük bir uçurum olduğuna görə onlar orada qala bilmədilər. Çox böyük cəmiyyətdə çaxnaşma salmışdılar. Xəbərlər istədikləri kimi yayılırdı. Və saydığımız başqa amillər ki, ümumiləşdirib deyəndə deyirik ki, dövrün şəraiti, həmin dövrün şəraiti insanların xəyanəti, xüsusi zümrənin vəfasızlığı, cəmaatın dünya pərəstliyi, küfərlərin öz əhdlərinə vəfasız olması, dəvət edib sonra üz çevirmələri, bütün bunların hamısını imam bilirdi və imam bilə-bilə də yoluna davam elədi və gəldi sonda müvəffəq oldu. Ona görə xanım Zeynəb salamullahi aleyhə deyir ki, ma ra'aytu illa cəmil. Mən Kərbəlada gözəllikdən başqa bir şey görmədim. Çünki İmam Hüseyn əleyhissalamın müqəddəs bir amalı hədəfi var idi. Birinci İmam Hüseyn əleyhissalamdan o böyük şəxsiyyətdən öyrənəcəyimiz budur ki, insanın həyatda mütləq hədəf olmalıdır. Və bu hədəf ali bir hədəf olmalıdır. İmam Sadiq əleyhissalam buyurur ki, özünüzü ən azı cənnətin müqabilində satın. Ən azı. Deməli, bundan da böyük dəyərlər var, bundan da böyük məqamlar var. Əgər bir insan dünyaya görə, dünyanın 5 günlük nəyinəsə görə özünü və əqidəsini satırsa, bu hədəfsiz bir insandır və yaxud da hədəfi dünya ilə məhdudlaşır. İmam Hüseyn əleyhissalam həmin dövrdə dəstək üçün çağıran və ona dəstək vermək istəyən insanların hamısına bir mesaj verdi ki, mənim hədəfim dünya deyil. Mən cəddim Peyğəmbərin ümmətin islah üçün hərəkətə başlayıram. Əmr bi məruf və nəhyəz münkər üçün hərəkətə başlayıram. İnsanları yaxşılığa dəvət edib, insanları pislikdən çəkindirmək üçün qiyam edirəm. Və bu zalim ki, bugün hakimiyyətdədir, onun başçılığı ilə İslam adına heç bir iş görmək olmaz. O hara, İslam hara. Əgər onun xilafəti davam eləsə, İslamın fatihəsi verildi. Həzrəti İmam Hüseyn əleyhissalam qədəm-qədəm bütün hədəflərini açıqlayırdı və ali bir hədəfi var idi. Və hədəfi haqq olaraq müəyyənləşdirəndən sonra həmin hədəf uğrunda hər şeyin qurban verdi. Hətta özünü, yaxınlarını, nəyini qurban vermədi, nə vardısa hamısını qurban verdi. Əsas məqsəd hədəfə çatmaq idi ki, o hədəfə çata bildi. Ona görə Qurani kərim buyurur ki, Ya əyyətuhən nəfsul mutmainnə irci ilə rabbiki raziyyətən mərziyyə. O qədər sabit, o qədər rahat, o qədər təmkinli, o qədər xatircəm, mütməinnə, hədəfi məlum, yolu rızı bilinən, ilah rızam, sənin razılığa razıyam, ilah pərvərdiyara. Sən görürsən deyənə mən razıyam. Ona görə Quran deyir ki, ey mütməinnə olan nəfs, ey mütməinnə olan, xatircəm olan nəfs, daxil ol cənnətə, Rəbbin səndən razıdır. Rəbbindən razı olan halda ki, o da səndən razıdır. Hədəf məlum olandan sonra, işin istiqaməti bilinəndən sonra insan üçün bütün maneələr keçərsizdir. Bütün maneələr.
Əsas insanın hədəfi düz olsun, hədəf ali olsun, bu hədəf yolunda hər bir şeyi İmam Hüseyin Aleyhisselam etdi və bu dərsi bildi, verdi bizə. Bizim haqla tanımağımız ilkin mərhələdir, tanış olmağımız. Tanış olandan sonra insanın hədəfi müəyyənləşir və hər bir insanın həyatda mütləqdir ki, hədəfi olmalıdır. İmam Hüseyin Aleyhisselamın ən böyük uğurlarından biri hədəfinə doğru ixlasla hərəkət etməsi idi. Özünü və ətrafının ixlası idi. İxlas yəni xalis bir əməl qoyurdu ortaya. Allah üçün idi bu əməl. Çünki baxırsan bir adam gəlib böyük bir əzəmətli qoşunla üzbəüz dayanıb ən yaxın adamlarıdır yanında. Dövrün ən qiymətli şəxsiyyətləri oradadır. Dayanıb və bütün dünyaya ədalət mesajı verir. Bütün dünyaya haqqpərvərlik mesajı verir. Burada hədəf, ilahi hədəf olmasa, Allah razılığı olmasa, Allaha görə olmasa iş, başqa niyyət olsa, hər hansı bir başqa yol axtarar. Amma bütün bu yolların hamısını kənarlaşdırmaq ondan xəbər verirdi ki, tam ixlasla, ancaq Allah rızası üçün İmam Hüseyin əleyhissalam bu yola qədəm qoydu və uğur qazandı. Onun uğuru bu idi. Bir keçən dəfə qeyd elədi, Kərbəla hadisəsinin, Aşuranın möcüzəsi ondadır ki, bir gün İmam Hüseyin əleyhissalam cismən orada şəhid edildi, üstündən illər keçir, hər il bu təkrarlanır sanki. Hər il təzələnir. Hər il təzə nəfəs verir. Bu, Aşuranın möcüzəsi idi. Ancaq və ancaq Allahın razılığını düşünüb. Və ancaq və ancaq Allahın razılığını düşündüyünə görə Allah bu işə o qədər bərəkət verib ki, bu insan əməli dör. Bax, izlədiyicə görürsən. Tarix boyu baxırsan, insanlar özlərin sonradan qurban verdilər ki, bir dəfə gedək Hüseynin məzarını ziyarət edək. Bir dəfə gedək ona əzadar olaq. İnsanları dəstə-dəstə qətl edirlər, qadağalar qoydular, başqa-başqa maniyələr elədilər. Amma o ilahi qüdrət hər zaman özünü göstərdi. Bütün başqa düşüncələrdən kənarlaşmaq, bütün başqa düşüncələri kənar eləyib Allaha xatir, öz hədəfinə doğru dövrün bütün şəraiti əleyhinə olsa belə işini gördü. Bax, bizdən də öyrənmək istənilən dərs budur. Biz bu dərsi əgər həyatımızda öyrənib tətbiq eləyə bilirsək, nə qədər müvəffəq olaruq və müvəffəqiyyətimizi həyatda qalıb yaşamaqda görsək ki, müvəffəq olaq, eyni zamanda həyatda qalaq və yaşayaq, həyatda qalıb yaşamaqla bərabər görsək, onda hədəflərimiz və məqsədlərimiz dəyişər, niyyətlərimiz qarışar. Yox, əgər bizim hədəfimiz ali bir hədəf olsa, haqqın, həqiqətin bərqərar olması olsa, onda bu yolda nə qədər mani olsa belə, nə qədər təzyiq olsa, onların heç birini nəzərə almadan, narahat olmadan hamısını uzaqlaşdırıb, hətta insan öz yaşayışını belə təhlükə altına atıb, öz hədəfinə doğru hərəkət edir. İmam Hüseyin Aleyhisselam bizə bahs aldı ki, istənilən işdə hədəf sağlamdırsa, Allaha arxalanıb iş görün. Allahu veliyyüllezine amenu yuxricuhum minəzzulümət ilənnur. Kim Allahı özünə vəli qərar versə, onu zülmətlərdən nura qərq eləyərik. Allahın vəliliyi o qədər hiss olunmalıdır insanın həyatında. İnsan o qədər Allaha bağlanmalıdır ki, Allaha bağlanan və Allahın varlığını hiss eləyən bir insan, inandırıram sizi ki, dünya qarşısında olsa bu İmam Hüseyin Aleyhisselamın əməli surətdə göstərdiyidir. Tərəddüd eləməz elədiyində. Odur deyir, Allahı vəli qərar versin, yəni Allahı özünə rəhbər bilsin və Allaha sığınsın, Allah insanı zülmətdən nura doğru çıxardar. İmam Allahdan yardım istədi.
Allah'dan sabit qədəmli yardım istədi. Sabit qədəmli yardımını Quran bizə mesaj verir ki, necə istəməlidir insan? İn tənsurullaha yansurukum və yusəbbit əqdəməkum. Allaha yardım eləyin, Allaha kömək eləyin, o da sizə yardım etsin və qədəmləri özü sabit eləsin. Bir addım istəyir bizdən, o addım nədir? Allaha yardım. İlahi necə yardım? Qədəm qoy. İmam Hüseyin Aleyhisselam bunu göstərdi. Deyirlər, Rabbə, bir çox Quran ayələrinin yaşatdı İmam Hüseyin Aleyhisselam. Zülmə doğru, təcavüzə doğru, batilə doğru hərəkətə başladı, üstünə getdi onun, bu Allaha yardım idi. Biz hərdən Allah barəsində fikirlərimizi nəzərdən keçirməliyik, qəlbimizin dərinliyində bunu yoxlamalıyıq. Zehnimizdəki müxtəlif fikirləri təhlil eləyərək orada ilişib qalmamalıyıq. Çünki Allah təbarək və teala varlığın özüdür. Yaradandır və yaradan haqqında hansısa bir yaradılmış timsalında düşünmək insanı həqiqətdən uzaq salar. Və bilməliyik ki, Allah öz yaratdıqları ilə mübarizə aparacaq qədər nəuzubillahçılıq ola bilməz. Allah öz yaratdıqları ilə mübarizə aparmaz. Allahın yaratdıqları içərisində həqiqət mininə minən batil dəstələr nə qədər batilə qərq olarlarsa, haqdan uzaqlaşarlarsa, Allah onlarla mübarizə aparmaz ki. Bu yolda öz xalis bəndələrini seçib və bu insanların vasitəsi ilə batillə mübarizə aparmağı göstəriş verib ki, onlara məqam versin bunun müqabilində. İn tənsurullaha yansurukum və yusəbbit əqdəməkum. Sabit qədəm olmaq istəyirsiniz bir mövzuda, mütləq məsələ budur, yardım elə hansısa bir formada. Yardımın elə birinci mərhələsi budur ki, təmizdən, paklan. Nə qədər günaha qərq olmuşuq, bu günahlardan təmizlənmək və tövbə eləmək bizim Allaha yardımımızdır ki, o yardım özümüzə qayıdır. Yansurukum. Şərtdir burada, yardım elə yardım al və sabit qədəm ol. İmam Hüseyin Aleyhisselam ixlasla hərəkətə başladı. Təbii ki, kimlərsə deyə bilər, o imam idi, o Peyğəmbər balası idi, o Əli Aleyhisselamın və Fatimə-i Zəhranın evladı idi, o Allahın yer üzərində höccət idi, seçilmiş bəndə idi, ona görə belə idi. Bunlar hamısı öz yerində. Hərənin öz tutumu var və hər öz tutumuna görə haqqı tanımaq qüdrətindədir. İmam Hüseyin Aleyhisselam həm dövrün şəraitinin əleyhinə olması müqabilində ixlasla hərəkət elədi. Bütün işləri Allaha söykəndi, Allahdan yardım istədi, sabit qədəm oldu sona qədər. Və eyni zamanda İmam Aleyhisselam şəraiti düzgün dəyərləndirdi. Təbii ki, o ixlas, Allaha təvəkkül, Allaha bağlılıq, Allahdan yardım geniş mövzulardır ki, biz işarə eləyib keçirik. Bunlardan hamısından bərabər, bunlarla bərabər İmam Aleyhisselam vəziyyəti düzgün, şəraiti düzgün dəyərləndirdi. Vəziyyət o həddə gəlib çatmışdı ki, dedi, mən bu insanlara söz deyirəm, eşitmirlər. Eşitmək istəmirlər. Gərək ki, mənim qanım axıdılar. Və bu qanın axıdılması sayəsində insanlar həqiqəti başa düşərlər. Başa düşərlər ki, bu məlundan bunlara rəhbər olmaz. Bunu başa düşərlər. Bəzən cəmiyyətdə elə olur ki, qismən cəmiyyət pozulur, cəmiyyətin bir hissəsi pozulur. Hansısa bir günahlara meyil eləyir cəmiyyətin bir hissəsi, hansısa bir fəsad mənbələri olur, məşhur hansı günahlar olur bir cəmiyyətin içərisində, amma eyni zamanda o cəmiyyətdə dini dəyərləri yaşadanlar da olur. Dini dəyərlər yaşayır həmin cəmiyyətin içərisində. Bir tərəfdə görürsəm fəsad olur, bir tərəfdə də dini dəyərləri yaşadılır. Bu cəmiyyətin hələ tam kovranmaması deməkdir. Bu cəmiyyətin düzəlmə ehtimalı var. Təbii ki, əgər
orada dini dəyərləri yaşadanlar daha aktiv olsalar, haqqa dəvətləri daha məntiqli, daha ağıllı, daha səbirli, daha cəsarətli olsa, insanlar daha çox haqqa meyil eləyərlər. Bəzən də cəmiyyət elə cəmiyyətlər olur ki, tamamilə pozulurlar. Hətta təhlükəsi nədir? O cəmiyyətdə din adamları da pozulur. Bəzən belə cəmiyyətlər olur ki, İmam Hüseyn əleyhissalamın dövrü şəraitindəki cəmiyyətin vəziyyəti belə idi. Cəmiyyət tamam pozulmuşdu və din adamları da pozulmuşdu. Burada artıq mütləq şəhidin qanına ehtiyac var idi və elə bir şəxs şəhid olmalı idi ki, onun şəhadətindən hələ xilqətin əvvəlindən üzüb yana xəbərlər verilirdi. Peyğəmbər Salavatullahın xanımlarından biri, xanım Ümmü Sələmə deyir, Ümmü Sələmə Kərbəla hadisəsindən bir müddət sonra, bir ya iki il xatırımda deyir, dünyasını dəyişib. Kərbəla hadisəsi zamanı Ümmü Sələmə xanım sağ idi və Əhl-i Beyt ailəsinə xüsusi ehtiramı, hörməti var idi. Peyğəmbər xanımları arasında da xüsusi insanlardan idi. Xanım Ümmü Sələmə deyir ki, mən bir gün Peyğəmbərdən Peyğəmbərlə evdə idik, Peyğəmbər Salavatullah dedi ki, qapını bağlayın və evə heç kimi buraxmayın. Bu anda deyir, qapı açıldı İmam Hüseyn əleyhissalam. İmam Hüseyn daxil oldu içəri. Hüseyn gəldi, körpə yaşlarında təbii ki. Gəldi İmam Hüseyn əleyhissalam, onu qucağına aldı, boynuna götürdü, oynadı onunla. Deyir, ondan sonra İmam Hüseyn gedəndən sonra, uşağı yola salandan sonra Peyğəmbər salavatullah bir söz dedi. Dedi, mənim bu balam, bu evladım vaxt gələcək, susuz onu şəhid eləyəcəklər. Və bu sözü deyəndə deyir, bir ovuc qırmızı torpaq verdi mənə. Ümmü Sələmə xanım Kərbəla hadisəsi vaxtı bu torpağı saxlayır. Deyir, nə vaxt gördün ki, bu torpaq qana çevrildi, bil ki, Hüseynimi şəhid eləyiblər. Bu xəbərlər verilirdi. Sonradan Kərbəla hadisəsi dövründə Ümmü Sələmə xanım torpağın qana çevrildiyini gördü. Hətta o rəvayət edirdi, mən bəzi gecələr görürdüm, Peyğəmbər salavatullah gecənin bir yarısı ibadətlə məşğul olur və bu torpağın yanında saxlayırdı və ona baxıb ağlayıb dua edirdi. Bunlar elə belə məsələlərdir ki, çox danışmaq olar. Ta Həzrət Adəm əleyhissalamdan bu yana. Həzrət Adəm İmam Hüseynin adını çəkəndə gördü qəhər buğrunu. Orada da hiss elətdirdi Allah. Müqərrəm mələklər İmam Hüseynə matəm saxlayırlar. Maraqlıdır Ümmü Sələmə xanım deyir ki, Peyğəmbər gecə yarısı Hüseynə əza saxlayırdı. Bəziləri başa düşə bilmir də, indi deyirlər ki, hələ sağ olarkən bu necə baş verir. Ona görə Peyğəmbəri düzgün tanıya bilməyiblər. Başa düşə bilməyiblər ki, Peyğəmbər nə gətirib verib. Və bunu qorumaq, onu gətirməkdən də daha şərəflidir, daha çətindir bəlkə də. Odur ki, İmam Hüseyn əleyhissalamın dövründə cəmiyyət o qədər pozulmuşdu, hətta din adamları da xarab olmuşdular. Quran və həqiqətlər təhrif olunurdu. Cəmiyyətə yaxşını pis kimi təqdim edirdilər, pisi yaxşı kimi. Bunun ən bariz nümunəsi buydu ki, İmam Hüseyn əleyhissalama dedilər ki, xaricidir Peyğəmbərin balası. Bəziləri heç bilmirdilər, yadımıza salaq İmam Səccad əleyhissalamın Şama daxil olması səhnəsini. Bir kişi gəldi imama, nə dedi? Başda da ən belə ağır sözlər demək, siz xaricisiniz, filan bu cürlə. Niyə görə xilafətə qarşı çıxdınız, İslama qarşı çıxmışsınız? Çünki kafir, xarici kimi qələmə vermişdirlər, dindən çıxan kimi qələmə vermişdirlər. İmam əleyhissalam onda deyirsən, Quran-ı Kərimdə Əhl-i Beytin paklanma tətir ayəsini eşitmirsən, filan ayəni eşitmirsən, deyir, bəli. Deyir, həmin o Əhl-i Beyt bizük. Pisi yaxşı kimi, yaxşını pis kimi qələmə verirdilər. Ləyaqətsiz adamlar gəlib Peyğəmbərin minbərinə çıxıb danışırdılar. Heç bir ləyaqəti olmayan adamlar.
özlərini yaxşı kimi qələmə verirdilər və insanları güya İslamla tanış edirdilər. Əgər müsəlmanların vəziyyəti belə olarsa, nə etmək lazımdır? İmam Hüseyn əleyhissalamın atdığı addım bu səbəblərə görə idi həm də. Əgər bir cəmiyyətdə hamı pozularsa, cəmiyyət xarab olarsa, hətta din adamları xarab olarlarsa, hətta din adamları dindən yox, qeyri məsələlərdən danışarlarsa ki, Allah uzaq eləsin. Onda nə etmək lazımdır? Qur'an-ı Kerim buyurur, Ya eyyuhəlləzina amənun, mən yərtəddə minkum an dinihi fəsəvfə yətillahu bi qavmin yuhibbuhum və yuhibbunəhu. Quran bu ayəni insanların vəzifəsini icra etməmək müqabilində bir gözəl mesaj olaraq verir. Buyurur ki, ey iman gətirənlər, kim əgər öz işini düzgün icra etmə, öz dinindən dönərsə, Allah tezliklə özünün sevdiyi və onu da sevən bir dəstəni onların yerinə gətirər. Dindar öz işini düzgün icra eləməzsə, Allah tezliklə Allahın sevdiyi dəstəni və o dəstə də ki, Allahı sevir, onları gətirər onun yerinə. Yəni, bu dini camiyə öz işini düzgün icra eləməsə, bu Allahın əzəmətindəndir. Sizi aradan apararam, öz sevdiyim bir dəstəni gətirirəm ki, o dəstə də məni sevir. Əzilləti aləl-müminin, əizzətin aləl-kafirin. Sonra arxası bunu buyurur ki, onlar müminlərə qarşı mehribandılar, təvazükardılar, kafirlərə qarşı isə qüdrətlidirlər, şiddətlilə qalibdirlər. Əgər işinizi düzgün icra eləməsəz, sizi aradan apararam, bu dəstəni gətirərəm. Ki bu dəstə müminlərə qarşı mehriban, kafirlərə qarşı şiddətlidirlər. Başqa bir yerdə də buna bənzər deyir. Sonra buyurur, Yücahiduna fi səbilillahi və la yəxafuna ləvmətən laimin. Ləvmətə laimin. Onlar Allah yolunda cihad edərlər və heç bir tənə vuranın tənəsindən narahat olmazlar, qorxmazlar. Bu dəstə öz işini görə bilmir, icra eləyə bilmir. Dinindən dönərsə əgər, ay vay deməyin ki, Allahın dini aradan getdi, yox. Bunları apararam, başqasını gətirirəm. Qur'an-ı Kerimdə çoxdur bu mövzuda ayələr. Həddən artıq rəvayətlər var ki, filan qövmü belə məhv oldu, filan qövm itaat eləmədi, belə oldu. Dinindən çıxanı apararam, elə bir dəstə gətirirəm ki, mən o dəstəni sevirəm, o dəstə məni sevir. Onlar müminlərə qarşı mehribandılar. Amma kafirlərə qarşı qüdrətli və qalibdirlər, şiddətlidirlər. Allah yolunda mübarizə aparırlar. İntənsurullah edirlər. Təbii ki, bunun müqabili də var. Qeyd elədi, yənsurukum. Və bir də kim ki kənardan nə deyir ki, tənə vururlar, o tənəyə də ehtinasız olarlar. Qorxmazlar. Niyə görə? Çünki haqqın özünü tanıyıblar əvvəldə qeyd elədiyim kimi. Haqqın özünü düzgün tanıdıqlarına görə bir işi haqq bilirlər, kim nə deyir düşün. Kim nə qədər danışır danışsın, düz bilirsə bu işi, həqiqətin özünü bilirsə əgər, onda o işin dalıcı rahatlıqla gedər. Zəlikə fəzlullahı yutihi mən yəşəv və Allahu vəsiyyun əlim. Allah istədiyini edəndir. Allahın istədiyi kimi baş verər hər bir şey. Allah fəzil sahibidir. Odur ki, İmam Hüseyin əleyhissalamın o dövrü şəraitindəki imamın addımı var idi. İxlasla, Allaha güvənərək, Allahı vəli bilərək, Allaha təvəkkül edərək, həqiqətin özünü tanıyıb, özünü göstərib və hədəfə doğru bütün maniyələrin müqabilində cəsarətlə addımlamağı İmam Hüseyin əleyhissalamın qələbəsi ilə nəticələndi. Hər bir zaman Allah insanlar üçün bir vəzifə müəyyənləşdirib. Bu belədir. Heç kim deyə bilməz ki, mən bihudə yaradılmışam, xüsusən müsəlman, xüsusən mümin. Deyə bilməz, mən bihudə yaşayıram. Elə mənim işim bura qədər idi. Namaz, ibadət, oruc, ziyarət, qutardı, getdi. Yox.
Hər bir insanın vəzifəsi var. Allah hər bir insana, xüsusən möminə vəzifə müəyyənləşdirib. Heç bir məsələdə Allah insanı vəzifəsiz qoymur. Heç bir məsələdə. Həmin dövrdə yaşayanların da özünə məxsus vəzifələri, işləri var idi. Ki, onlar o dövrdə yaşayırdılar. Mütləq işləri var idi, vəzifələri var idi. Bu bir dövrə, bir zamana aiddir. Allah zamanın fövqündədir. Zaman da bizə xidmət üçündür. Təəssüf ki, bəzi insanlar zamana xidmət üçün yaşayırlar. Zaman da insana xidmət üçündür. Zaman da yaradılıb. Və zamanın içərisində hər zaman olduğu kimi bütün zamanlarda yaşayan insanlara vəzifə müəyyənləşdirilib və hər bir insan düzgün vəzifəsini müəyyən eləməklə mükəlləfdir. Bunun da yolu budur ki, haqqın özünü tanımaq, fitrəti oyatmaq və təqvalı olmaq. Belə nümunələrdən biri vəzifəsini düzgün müəyyənləşdirən, vaxtında əməl etməyi bacaran hər bir insanın vəzifəsi bu olmalıdır. Düzgün vəzifəni müəyyənləşdirmək və vaxtında əməl etmək. İmam Hüseyn əleyhissalamın öyrətdiyi də bu idi. Vəziyyəti düzgün dəyərləndirin, şəraiti düzgün dəyərləndirin, vaxtında əməl edin, vaxtında addım atmağı bacarın. Kərbəlada belə insanlardan biri də haqqında İmam Hüseyn ağadan sonra ən çox danışılan Həzrət Əbülfəz ağa idi. O bəzən sual verir bir-birimizə. Əbülfəz ağa Kərbəlada İmam Hüseyn ağaya yardım eləməsəydi, İmam Hüseyn öz işini görə bilməzdi məgər, görərdi. Tək də qalsaydı bu işi eləyəcəkdi. Həzrət İbrahim misalı. Mütləq icra eləyəcəkdi. Çünki vəzifəsini müəyyənləşdirmişdi, bilirdi bu vəzifə nədən ibarətdir. Burada fəzilət məqamına özünü çatdıran kimidir Əbülfəz ağa. İndi kim ki bayaq dediyim kimi deyər ki, o məsum idi İmam Hüseyn ağa üçün, da İmam Hüseyn əleyhissalamın məqamı o qədər yüksəkdir ki, Axund Xorasani dünyadan gedir, tələbələrindən biri onu yuxuda görür. Tələbə deyir ki, yuxuda gördüm, bu cümləni dedi mənə. Dedim, mən dünyada olanda gecə gündüz İmam Hüseyn'dən danışırdım, oxuyurdum, yazırdım. Amma mən İmam Hüseyn əleyhissalamı burada tanımışam, dünyada düzgün tanıya bilmədim. Çünki onun haqqında nə qədər söhbət etsə də insan, onun əzəməti və məqamını dünyada dərk eləmək mümkünsüzdür. Görürsən, bəzən bayaq, məsələn, baxıram, kadrların birində göstərir, hansısa bir yerdə bir dənə şəbih çıxardı bunlar. Orada səda gəlir, Həlmin Nasirin Yənsurini. İmam Hüseyin səda eləyir ki, var mı mənə bir nəfər kömək eləyən? Tamaşaçılar bu sədadan dözə bilmirlər. Hamısı o tamaşanın mərkəzi meydanına doğru hərəkət eləyir. Sanki İmam Hüseyinə kömək eləmək istəyirlər. Həm hadisənin diriliyindən xəbər verir, həm də elə bir eşqdir, elə bir əzəmətdir ki, insanın bütün varlığını titrədir. Sanki insan həmin anda bir ilahi rabitə ilə bağlanır və idarəçiliyi haqqın əlində olur, insanın öz əlində olmur. Bax, İmam Hüseyn əleyhissalamın gördüyü iş budur. Onun məqamını bəzən nümunə kimi deyəndə kimlərsə deyə bilər ki, o məsum idi. Belə də olmalıydı. Ətrafındakılar da bəlkə hərdən düşünür adam ki, ona görə orada var idilər ki, yerdə qalan bizim kimilər ondan nümunə götürsünlər. Əbülfəz ağa çox fəzilətli bir insandır. Əbülfəz ağanın Kərbəlada həm vəfadarlığından, həm sədaqətindən, həm itaətindən, həm bəsirətindən və başqa amillərindən danışırdılar. Məsələn, deyirlər, Əbülfəz ağa bəsirətli idi bir neçə cəhətdən. Biri bu idi ki, özündən qabaq bütün qardaşlarını meydana göndərdi. Üç qardaşın üçü də özündən qabaq İmam Hüseyn ağanın yanında şəhid oldular. Ən böyük onun bəsirətdə olmağı nə idi? Tavsuya günündə, ki bu gün idi elə, kəldilər Əbülfəz ağaya əmənnamə verdilər. O səhnələri hamımız eşitmişik ki, necə Əbülfəz ağa orada narahat oldu. Bilirsiniz, hərdən elə şeylər bu adama həqiqətən təsir eləyər. Bir nəfərlə yola çıxmışsan, o sənin silahdaşındır, hədəfin birdir,
Adam narahat olar həqiqətən də ki, gəlib adama deyərlər ki, sən amandasan. Bu, böyük narahatçılıq eləyər insana. Əvvəl-fəzəxə çox narahat oldu. Həddən artıq narahat oldu. Hətta orada yazırlar, deyirlər ki, İmam Hüseyin ağa da baxdı, dedi, qardaş, yəni, sanki belə də özün ver qərar oluyor. Və bu söz də Əbəlfəz ağanı biraz da narahat edir. Çünki İmam Hüseyin ağa əslində bəlkə də Əbəlfəz ağanın məqamının yüksəkliyini göstərmək istəyirdi orada. O əmənnamə ki, göndərmişdilər ki, bu əmənnaməni qəbul elə, səninlə işimiz yoxdur, bizim işimiz Hüseynləndir. Onda Əbəlfəz ağa çox narahat oldu. Hətta deyirlər, gəldi üzünü döndərdi Nəcəfə tərəf. Atası Əli əleyhissalama xitab elədi. Sanki bir zəban halı kimi danışırlar ki, Əbəlfəz ağa xitab elədi ki, İmam Hüseyin ağa, qardaşım Hüseyin deyir ki, bu məsələdə özün ixtiyar sahibi, sən ged onlara cavab ver. Atacan, mən nə cavab verim onlara, sanki belə bir vəziyyəti var idi. Onun bəsirətindən xəbər verirdi ki, İmam Hüseyin ağanın haqq olmağını bilirdi, tanıyırdı. Və onun yanında sona qədər qalıb o məqama çatmaq, təbii ki, çatmaq arzusunda olan bir insana bu əmənnamı çox pis təsir eləməli idi, edirdi də. Aşura günündə hər kəs şəhid olmuşdu. Əbəlfəz ağadan sonra Əli Əsqara şəhid olub və növbə İmam Hüseyin ağaya çatıb, bir də bəzi rəvayətlər də var, 11 yaşında bir cavan yeni yetmə. Əbəlfəz ağa son insanıydı, sona qədər. Bilirsiniz, sonda qalıb, tənha qalıb şəhid olmaq daha çətindir. Bax, təsəvvür edin, döyüş meydanında yanımda əskər yoldaşlarım var, döyüş yoldaşlarım var. Döyüşürsən və təbii ki, istər-istəməz bir-birinə arxayınlıq yaradır. Çox olmağı biraz güc verir adama. Görürsən, birdən hamı şəhid olub. Ona görə əxlaq ustadları deyir ki, ixlasın bir neçə yerdə dəqiq göstəricisi var. Bir də budur ki, döyüş meydanındasan, hamı şəhid olub, tək qalmasan və heç kim sənin şücaətini görmür. Yenə də şücaətlə döyüşürsən Allah yolunda və şəhid olursan. Bu, ixlasın bir nümunəsidir. Odur ki, Əbəlfəz ağa da özünü sona saxlamışdı. Dediyim kimi, qardaşları və digərləri şəhid olmuşdular. Və bəzi yerlərdə qeyd edirlər ki, Əbəlfəz ağa İmam Hüseyin ağa ilə bərabər çiyin-çiyinə su dalıca getdilər. Və bir miqdar döyüşəndən sonra Əbəlfəz ağa Fəratın kənarına çatdı. Su götürdü, təbii olaraq bir insanın haqqıdır su götürüb içmək. O ərəfədə İmam Hüseyin əleyhissalamın susuzluğu düşdü yadına. Xeymələrdəki körpələrin susuzluğu düşdü yadına, uşaqların susuzluğu düşdü yadına və tarixin daha bir ibrətamiz, ecazkar dərsini verdi, su içmədi. Ki bu içsəydi belə, heç kim onu tarixdə qınamazdı. Və sonunda Əbəlfəz ağa şəhadətə çatdı. Deyirlər, Əbəlfəz ağanın anası xanım Ümmülbənin Mədinə kənarına tərəf çıxıb eşitdi ki, əsirləri gətirirlər, Kərbəla karvanı geri dönür. Gəldi İmam Səccəd əleyhissalam karvan Mədinəyə yaxınlaşanda xəbər verdilər ki, Ümmülbənin xanım Mədinənin girəcəyindədir. Bir nəfəri göndərdi ki, get xəbər ver xanım Ümmülbəninə. Gəldi xanım Ümmülbəninin yanına, birinci xanım soruşdu Kərbəlada, Hüseynimdən nə xəbər var? Şəxs xəbər verdi ki, xanım sənin oğlanların şəhid olub, bir-bir adın çəkdi. Hər dəfə bir oğlunun adını çəkəndə Ümmülbənin xanım İmam Hüseyin ağanı soruşurdu. Hər dəfə. Və o qadının ki, o qadın Əli əleyhissalamın ailəsində bu evladları tərbiyə eləmişdi, hər zaman Əbəlfəz ağaya tapşırırdı, Hüseyindən müğayət ol. Xəbər tutanda ki,
oğlanları şahid olub, oğlanlarına görə deyirlər, həmin anda heç bir söz demədi, heç bir fəryad eləmədi. Hətta bəzi yerlərdə gəlib ki, Əbülfəzağanın evladları ilə gəlmişdi karvanın qarşısına. Kərbəlanın vəfadarlıq səhnələridir bunlar. Bizə ibrət olan səhnələridir. Allah Teala bizi İmam Hüseyin Aleyhisselamdan ayrı salmasın. Allah bizi Kərbəla hadisəsindən, Aşura hadisəsindən ibrət götürən bəndələrindən qərar versin. İlahi sənə and verir İzzəti Cəlaluva. Bizi dünya və ahirətdə Qurandan və Əhl-i Beytdən ayrı salma. İlahi Pərvərdigara, özümüzə, ailələrimizə, yaxınlarımıza, qohum-əqrabamıza, cəmiyyən müsəlmanlara, dünyanın hər bir yerində çətinlikdə olan insanlara öz yardım əlvi uzad. İlahi Pərvərdigar, ustadlarımızı, alimlərimizi, fəqihlərimizi yerin göyün bəlasından hifz elə. İlahi və Rəbbi bizi bu dünyadan imanla apar. Riyadan, kibirdən, təkəbbürdən, özbaşnalıqdan, nəfs əmmarənin, şeytanın şərrindən uzaq elə. İlahi və Rəbbi əskər və zabitlərimizi öz pənahında hifz elə. İlahi işğal altında olan torpaqlarımızın tezliyinə azadlığın bizlərə nəsib elə. İlahi Pərvərdigarı dünyanın hər bir yerində İslama, müsəlmanlara, insanlığa qarşı düşməli olanları zəlil elə. İslamı müsəlmanları daha da izzətli elə. İlahi xəstələrimiz var, iltimas eləyiblər. Xəstələrimizə Əhl-i Beytə xatir şəfayı acil inayət elə. İlahi bu gecənin ehtiramına günahlarımızı əff elə, tövbələrimizi qəbul elə. İlahi Pərvərdigarı İmam Zaman ağanın zuhurunu təcil elə. Biz o ağanın həqiqə əskərlərindən, yar ənsarından qərar ver. Və səlamu aleykum və rəhmətullahi və barəkatuhu.